Balıqlan mənim telefon xəttindədir. Alo. Nə gözəl. Tamaşadan. Ya. Balıqlan müəllim, hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Gözəl insan, gözəl sənətkar. Orada oturan bütün sənətçiləri bağrıma basıram, öpürəm, hamısını çox istəyirəm. Hamısına böyük simpatiyam var. Bax, istəyir o bacılar, istəyir Temir qardaşım, istəyir nə kimlərdir, qayındır. Bir dənə bir açarsan, veriş qutarar. Minürə xanım, mənim vaxtilə İslam Rızayevin ansamblında tərəf müqabilim olur, onunla düetlər onun balasının oxuduğu bu mahnı, mənə telefonda onu oxuduğu və mən qulaq asılığını dedim. Sənin səsindən çox xoşum gəldi, sənə halal edirəm, oxu. Həmişə belə demişəm ki, kim mənim mahnımı məndən yaxşı oxsa, mən onun başına dönərəm. Bax, artıq bu balanı mən üzündən öpürəm, gözlərimdən öpürəm, bağrıma baxıram ki, biraz yenilik deyilib, amma bu yaxşı məna deyilib. Və orada oturanların hamısına deyirəm, Allah sizləri qorusun, mənim sizləri qorusun. Allah sizi də qorusun. Gözəl, gözəl səs, bal səsli insan. Ay Minirə xanım, Allah balanı saxlasın. Allah sənin o balanı min budaq eləsin. Öpürəm sizləri. Amin, biz də sizi öpürük. Görün necə bir belə yaddaşlara hopan bir mahnıdır ki, hətta üstündən 30 il, 35 il, 40 il keçməsinə baxmayaraq, bir gənc nəslin, zamanə uşağının ruhuna da uyğun gəlir və onu götürür və belə müasir formada cəmaata təqdim edir. Balıoğlan müəllim çox gözəl insandır, gözəl şəxsiyyətdir, gözəl sənətkardır. Ümumiyyətlə, Balıoğlan müəllim özü zamanında Azərbaycanın görkəmli bəstəkarların əsərləri ilə bir kanal olanda o dövrdə o əsərlərlə gəlibdir. Sadəcə olaraq, bugünkü müasir bəzi cavanlarımız var ki, mən kursumu bitirən cavanlar Vaqif Şəxəliyev, Elton Hüseynəliyev də onlar klasik musiqində oxuyurlar, müasir el musiqilərində oxuyurlar ki, toylarda oxunsun. Ona görə Balıoğlan müəllim mən klasik musiqilərində dinləmişəm və bu el musiqilərində bəyənirəm, lirik tenorda gözəl səsi var. Gözəl şəxsiyyətdir və sonda Balıoğlan müəllim haqqında bir söz demək istəyirəm. Yeganə ifaçı olub ki, Sovet dövründə o zamanlar ki, filarmoniyada bu konsertləri, biletlərin satışı zəif gedəndə o boyda böyük maestro Niyazi, filarmoniyanın nə qədər ki direktorları olubsa, Niyaməddin Musayev olubdur, Balıoğlan Əşrəfov olubdur, Qədir Məmmədov olubdur, onlardan xahiş ediblər ki, gəlin konsert verin, onlar büdcəni doldurublar. Bəli. Onlar, yəni, kassıbı yoxan bəli, olublar. Bəli, bəli. Yəni, özlərini təsdiqləyən bir ifaçı olublar. Bəli. Yəni, siz olmuşsunuz həmin konsert. Yəni, var mı o, səsdən qalıb mı? Heç olmasa canlı. Nə olar, nə olar, gəlin, gəlin bir mamanın canlı, canlı. Bu şeydiniz indi xalqa. Yox. Nə olar, nə olar, qoy, qoy, birdən, bir şey, bir şey. Bir şey, bir şey, balaca bir şey. Allah, belə sənətkarlar oturub, adam bilmir nə oxusun ki. Hazır. Çoxdan oxumur, haradasa bir 10 il oxumur. 10 il yox, 10 ildən yox. 10 ildən azdır, daşı. Nə bilim, nə oxuyum? Ma, baxa, baxa. Hazır deyilsənsə məcbur. Burada oldu. Biz balaca səsini. Yox, sadəcə səsini. Necə, mən apardım nefirə. Yaxşı idi, amma sən oxuyacaqsan. Kömək elə. Dəstək olalım. Kömək elə. Nə istəyirsən, gedin. Ha, gedin. Ha, konikaların fərqi. Mən necə çıxacaq. Buyurun, buyurun. Eləyəcək, eləyəcək. Eşidək. Gida. Sənsiz yollarda qalıb gözlərim, intizardayam yar gəl, gəl. Mənim həyatım, mənim ümidim şirin, yuxumsan yar gəl, gəl. Vəfadarım mənim, ilk baharım mənim. Eşqində görmüşəm səadətimi. Məndən dönsən əgər, ayım günəşim sönər, könül verdiyim qoru məhəbbət. Qəşəm! Səsində qəribə, nostaljini hiss olunur. Qəribə o dövrə apardı. Nə bilim, Habil elədim. Habil qoymadı maması oxusun. Adətən valideynlər qoymur uşaq oxusun, Habil qoymur maması oxusun. Habil qoymur.